danışmadan çəkilən qorxan yerim yoxdur. Bu kitab nəşir bir tayfanın əlindədirsə, o öz adamları sarırlar. Niyə sən plan şairi şeiri vermirsən? Ancaq bu Rafi Üsufoğlu da vaxtdan şairdir. O mən dərnəyə gəldi, bizim yalnız şeir oxumağa utanıb qorxub edib. Dərslikdə, bu şeirlər var. Bu hansı şeiri var axı? Üzr istəyirəm. Mətbəxtə qab-qacaq, mən götürüb bir qucaq. Bu şeirdə öyle axı. Onda görürsünüz internetdən qədər üstündür. Olaya kitabda hesab edə bilmədiklərini bu gecədən. Mən ona əhliyyətim danışdım da. Yəni nə demək istəyirəm? Siz haqlısınız. Hər kitabı oxumayın. Hər şairi oxumayın. O vaxt oxuyun ki, doğrudan da bir şeir, o sunan fırtına kimi bir şeydir. Gəl sizə evi dolacaq. Məcbur olacaq, sənin qulağın şeiri işləyəcək mütləq. Ya efirdən, ya internetdən, ya kitabdan, ya qəzetdən, ya kimsə bir çayxanadan, küçədən, tədbirdən, məclisdən. Bu şeir sənə gəlib tapmalıdır. Eğer o şeirdirsə, sən şeirdirsə. Özə sövbələr müxtəlifdir burada bir vakit. Gedir, təbii şeydir bu. Bu cavanların fikirlərini həmsə razıyam. Cavan, mən sizdən çox şey öyrənmək istəyirəm. Sizin savadınızı bir savadını görəndə ona fərq verirəm. Savadını görəndə. Ancaq naşı yolda olanda təbii ürəyimiz ağrıyır da. Mən, bizim təcrübəmiz var, bilirik. Biliyoruz ki, bu günləri məktəblilərin, tələbələrin 90% axı internetdən yararlı məsələ istifadə edirlər. Mən izabı səni tanıyıram. Sən mən dərk deyirəm, sən sabah doğulansan, güyü görüşün var, günün sıra görürsən çıxışdadın o Ümumrayim tədbirində. Orada mən yenə açıq danışıram. Orada danışan natiqlər ən yaxşı məhkəmə sən idi. Çünki sən təbii danışırdın. Sən Həsən Güləşli kimi alıb belə hüccəliyə 5 yıldan bayıza məruzə oxumurdun ki. Sən dedin ki, çox təəssüf ki, biz 31 martı tədbir günü xatırlayırıq. Sən bu böyük cəsarət lazım idi, sən kimi yetişmiş bir gənc lazım bu sözü desin. Bu hamız öyrəyindən idi. Harika ki, biz bunlar bilirik. Bu sənə internetin təsiri var, kitabın təsiri var, çıxdığı mühitin təsiri var. Oxuduğun böyüdüğün ailənin təsiri var. O sağ olsun müəllimlər, halal olsun müəllimlər ki, sənə o təsir keçirmirlər, sən götürmüşsən. Yəni bunlar biz görürük də. Ancaq sən oxuyan qrupda neçə uşaq belədir? Mən də başqa bilmədim. Sübutundan gedir. Niyə qabılırsın onda? Bu da var axı. Ya bu baxımdan qardaşım. Uşaq şairi, uşaq şeiri deyirlər ki, hamı yazır. Yox, uşaq şeiri yaza bilmirlər. Uşaq dünyasına daxil olmaq mümkün deyil. Uşaq o buz, böyük sənin əsəridir. Digər, bizim klasikadan abdan çəkmək istəmirəm. Və digər... Elə Əhməd Cavad Şəngülüm, Şüngülüm, Məngülüm, o boyda Əhməd Cavadın yazdığı şeiri. Abdullah şairin belə böyük əsərləri yaza bilmir. Mən uşaq şeiri yaza bilmirəm. Mən etiraf edirəm. Baxan qabar etiraf edirəm ki, mən uşaq şeiri yaza bilmirəm. Bir kitab bənd yazmışam. Pis alınmayayım. Mən çap edilmişam. Bir bənd, uşaq şeiri böyük yazmırlar. Bir bənd, iki bənd. Bir bənd şeir yazmışdım. Günəş dənizdən doğur, günəşə bax ayəmi. Günəşin üstdən keçir, günəşi əzir gəmi. Güneşi əzmir olmur axı. Yəni uşaq bir tərcümləsin. Güneşi üstdən keçir, güneşi əzir gəmi. Ancaq mən belə şeylər var məndə. Çap eləmirəm. Çünki uşaq dünyası, uşaq aləmi müqəddəs bir varlıqdır. Ağ bir vərəqdir. Necib Fazlın bir şeir var, deyir ki, qədər bəyaz kağızda südlə yazılmış yazı. Hünərin var bəyazdan, gəl ayır da bəyazı. Uşaq beyni bəyaz bir varlıqdır. Orada hər şeyi cizmək olmaz. Mənim xərçindən bir də deyərdiniz o şey. Deyərəm, çox deyərəm vardım. Bilirsən, demək uşaq beyni o ağ bəyazlığı pozmaq olmaz. Bir şey də var. Peyğəmbərimizin sözüdür. Deyir ki, uşaq vaxtı öyrəndiyi elm daşa yazılan yazıdır. Biz yaşlı öyrəndiyimiz elm suya yazılan yazıdır. Biz oxuduq, ondan suya yazılıb getdi, çıxıb getdi, internet o bizə. Yani sizin oxuduğunuz elm daşa yazılan yazı həmişə qalacaq o. Yəni burada ancaq belə tədbirlər sağlam bir nəticəsi olmalıdır ki, biz burada diskussiya edirik. Siz bizi sıxışdırın, siz də sual vermirsiniz. Bir bazı sual verir, Cəlaləddin Abuzeyn Yastakvan üzvüdür. Neçə kitab müəllifidir, poema müəllifidir, mən kiməm, poema müəllifidir, Abdullah Məhəmməd Şagirdən şairdir, pəvrüklü. Siz bizi sıxıb suyunu çıxarmazsınız burada. Biz əsəbləşməliyik, nə mənim, yaxşı mənim da, belə. Ya o baxımdan, sakit yalnız bizə qulaq susun. Bizi da... Buyur qarın. Nazman, bir ara qərar verdi ki, təhsil nazirliyindən bütün məktəblərdə elektron formatda dərslik keçirsin. Onda niyə kompüterin əleyhinə heç kəs çıxıb Facebook kanalı demədi ki, uşaqlara dərslik lazımdır, dərs kitabından keçirilməlidir. Kompüter əleyhinə heç kim deyə bilmə haqqı yoxdur. Siz dediniz ki, kompüterdən oxuyun, ən azı sağlamlığınızın qeydinə qalın, heç olmasa bir təmsil olmaq. Yox, mən deyirəm ki, 3 saat, 5 saat, 5 saat. Yox, mən ona demirəm, sözüm onda deyil. Niyə heç kəs çıxıb demədi ki, uşağa elektron formatında dərslik lazım deyil,
kitabını oxumaq... Biz də demir, lazım deyil. Biz lazımdır. İnkişafla qarışırım. Mən deyirəm, biz Azərbaycan dünyanın ən çox inkişafına yiyələnməlidir. Kompüter olmalıdır evdə. Bütün saatlər gelməlisən. Tek o yox, he? Hətta... Ona göre də oxumaq yoxdur. Məktəblərdə dərsli formatında keçirilirsən. Necə ola bilər ki, sabahsız gün hər hansısa bir şahit gedilmək... Mən bayağı fikrim deyək, yəni tutmadın sən. Mən bayağı fikrim dedim ki... Riyaziyyat ayrıdır. Kimya ayrıdır. Ədəbiyyat müntəqabatı ayrıdır. Bugünkü bəzi səviyyəsiz müəlliflərin buraxdığı ədəbiyyat dərsliklər ayrıdır. Hamısı demirəm, içində olmayan şeylər var, bilirəm də. Ula artıq şey, ula tarix üstünü atacaqlar hamısı. Ula ayrıdır. Bir də var ki, sən Əkrəm Əylisinin romanlarını poesiyada oxuyasan, Çingiz Aytmatı oxuyasan, Faulkneri oxuyasan, Dreiseri oxuyasan, sən Jack Londonu Marty Eden oxuyasan, sən Hemingway Dənli Qocası oxuyasan. Ula nə dəxil var ki? Sən bula oxu da, yenə kompüterin məşğul olur da. Mən onlar da... Məsələ deməkdir, məşğul ol, biraz artı məşğul ol, 5 də artı, ancaq bula oxu yenə. Söhbət özədir. Mən özür istəyirəm. Yəni əzizdən sualmaydı. Buyur. O bizim uşaq vaxtı ən çox olduğumuz kitablardan biri 50 ciltlik dünya uşaq ədəbiyyatı kitabxanası idi. Bu gün Latin qrafikası ilə çap olunur o kitablar. Yox. Yox. Yox, yox. Bax bayaq mən qeyd elədim. Onun kitabxanası yaxşı, biri bulaq. Bayaq qeyd elədim ki, özür istəyirəm. Bizim ən mühüm problemlərimizdən biri də uşaq ədəbiyyatı kiril əlifbasında uşaq ədəbiyyatının kitabxanalarımızda çoxluq təşkil etməsi. Üstünlük təşkil etməsi. Ən problemimiz isə latın qrafikalı uşaq ədəbiyyatının olmamasıdır. Bayaq siz gözəl bir məsələyə toxundunuz. Mən hər ikinizə Nizami biz tanıdığımız ziyalı olandı. Həqiqətən də bizim kitabxanamızda Ramin müəllimin başçılığı ilə keçirilən tədbirlərin əksəriyyətinə yəni rəhbərlik edirlər. Çox gözəl tədbirlər keçirdilər bizim mərkəzi kitabxanamızda bu zamanda. Burada Elşən yoldaşlarının da mən bir neçəsini görmüşəm. Bunu adlarını bilməsəm də tez-tez tədbirlər, bəli, iştirakı ilə keçirdilər. Mən o şəxsiyyət vəsiqəsi məsələsində toplayacağım, çünki o mənim sahəmə birbaşa aiddir. Siz düzgün qeyd etdiniz, bayaq o yoldaş düzgün qeyd etdi ki, hər hansı bir oxucu mərkəzi kitabxanaya müraciət edərkən, mütləq kitabxanacı tərəfindən, ona kitabxana xidməti göstərən kitabxanacı tərəfindən şəxsiyyət vəsiqəsi tələb olunur. Kitabxana işi haqqında qanun var. Həmin Azərbaycan Respublikasının qanunu, kitabxana iş haqqını qanununda göstərilir ki, hər hansı bir oxucu kitabxanaya istədiyi vaxt, yəni iş saatlarında müraciət edib, istədiyi ədəbiyyatı kitabxanadan ala bilər. Lakin müddət var, 10 gün, 15 gün müddətində. Mən bugün bayaq qeyd elədim, mütaliə bir problemdir cəmiyyətdə, ancaq yenə bir problemimiz var. Bu problem isə həmin o mütaliə problemindən də mühüm bir problemdir. Nədir bu problem? Bugün oxucu bizə müraciət edir, kitabı götürür. Mən